Ya Allah, hər kəsi salamlayıram. Sabunçu rayonu Savalan qəsəbəsindən yeni satışa çıxmış səliqəli 4 otaqlı balkonlu evdən sizləri tanış etməyə gəlmişəm. Dostlar, məktəbə çox yaxın ərazidə yerləşir Savalanda. Məktəbdən məsafəsi belə qeyd edim ki, hardasa 70-80 metr aralığında yerləşir. Marşrut xətti evin tam yaxınlığından işləyir. Savalanın gözəl ərazisində yerləşir. Sənəd kupçadır, torpağın, evin kupçası var. İpotekaya tam yararlıdır. Alıcıya bank pulu ayırırsa, yəni banka salıb əldə də edə bilər. Mətbəxdən də balkona çıxışı var, səliqəli balkon mövcuddur. Sıx ərazidə yerləşmir. Yəni evin yaxınlığında, tam yaxınlığında ev yoxdur. Yəni açıqlıqdır. Yəni ara məsafələri var evlərin. Koridor sistemlidir. Koridordan daxil oluruq. Solda evin mətbəxidir. Xanımlara doğma olan ərazi. Mətbəxdən balkona çıxışı da var. Sağda da evin səliqəli işıqlı qonaq otağıdır. Maşallah, səliqəlidir. Dostlar, pəncərə qarşıları açıqdır. Yəni sıxıcı ev deyil. Hava rahatçılıqla evə işləyir. Yataq otağı, bu gördüyünüz evin növbəti yataq otağıdır, ailə otağıdır, geniş və səliqəli. Burada da evin üçüncü yataq otağıdır. Ay maşallah, bolluqdur. Sanitar qovşağı, yəni hamam ayaq yolu, döşəmə, isti pol. Əlaqə nömrəm səhifəmdə qeyd olunub. Qiymət 118 min manatdır. İnşallah real alıcı endirim var. Biz də vasitəçi olaraq köməklik eləyərik ki, qiymətdə yaxşı endirim olsun. Əlaqə nömrəm səhifəmə daxil olub qeyd edə bilərsiniz.